Bakı Hərbi Məhkəməsində ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin İstintaq Baş İdarəsinin sabiq rəisi Mövlam Şəliyev, İstintaq İdarəsinin rəis müavini 1-ci şöbənin rəisi Yasin Məmmədov, İstintaq İdarəsinin 2-ci şöbəsinin rəisi Polkovnik Vüsal Ələkbərov və İstintaq İdarəsinin Metodiki Yardım və Kriminalistika şöbəsinin rəis müavini Sahib Ələkbərovun cinayəti üzrə məhkəmə prosesi davam edib. Hakim Elbəy Allahverdiyevin sədrliyi ilə keçirilən prosesdə Etibar Əliyev zərər çəkmiş şəxs qismində ifadə verib. O bildirib ki, Texnika Bankın Müşahidə Şurasının sədri vəzifəsində çalışıb. 6 mart 2012-ci ildə Milli Təhlükəsizlik Nazirliyinin əməliyyat qrupu tərəfindən saxlanılmışam. Heç bir əsas göstərmədən məni Milli Təhlükəsizlik Nazirliyinin İstintaq Baş İdarəsinə aparıblar. Əməliyyat qrupu məni idarə rəisinin müavini Təhsin Ağayevə və şöbə rəisi Vüsal Ələkbərova təhvil verib. Elə həmin gün barəmdə əsassız olaraq cinayət işi başlanılıb və tutulmuşam. Həbs edilərkən məndən 300-500 milyon manat tələb edirdilər. Deyirdilər ki, bankdakı pulları bizə ver. İzah edirdim ki, bankın müxbir hesabındakı həmin pullar müştərilərindir, mənim deyil. Mənə saxta ittiham elan edib, barəmdə həbs qəti imkan tədbiri seçildi. Həbsdə olduğum vaxt Vüsal Ələkbərovun və Təhsin Ağayevin göstərişi ilə dəfələrlə təcridxanadan onların xidməti otaqlarına çağırılmışam. Orada Vüsal Ələkbərov və Təhsin Ağayev məndən külli miqdarda pul tələb edirdilər. İş yerimdə aparılan axtarış zamanı digər sənədlərlə birlikdə həyat yoldaşım Esmira Bayramovanın adına olan Həsən Əliyev küçəsində yerləşən 5 mərtəbəli evin sənədlərini də götürmüşdülər. Vüsal da, Təhsin də deyirdilər ki, rəhbərliyin göstərişinə əsasən həmin evi onların dediyi adamın adını rəsmiləşdirməliyəm. Sözlərindən belə başa düşdüm ki, evim Mövlam Şəliyevə çatır. Güya əziyyət çəkib istintaq apardığına görə ona haqq kimi mənim evim verilməlidir. Milli Təhlükəsizlik Nazirliyinin nümayəndəsini banka göndərib idarə etməni də ələ aldılar. Əmanətçilərin hesablardakı pullarını ölkə daxilində və xaricində olan özlərinin istədikləri hesablara köçürdülər. Bankı talan elədilər, müflis duruma saldılar. Mənə də deyirdilər ki, evi dedikləri adama verməliyəm. Əks halda, oğlum kəramətin də barəsində cinayət işi başlanılacaq. Vüsalın və Təhsinin təklifini rədd elədim. Bundan sonra öyrəndim ki, onlar oğlum kəraməti hər gün Milli Təhlükəsizlik Nazirliyinin İstintaq Baş İdarəsinə çağırıb incidir, psixoloji təzyiqlərə məruz qoyurlar. Zərər çəkən deyib ki, həmin günlərdə Milli Təhlükəsizlik Nazirliyinin İstintaq Baş İdarəsinin rəisi Mövlam Şəliyev onu qəbul edib. Məni İstintaq Təcridxanasından Mövlam Şəliyevin kabinetinə apardılar. Orada təklikdə söhbət etdik. Mövlam Şəliyev yoldaşımın adına olan 5 mərtəbəli evi israrla onların dediyi adamın adına keçirməyimi tələb edirdi. Növbəti gün Təhsin Ağayev məni xidməti otağına gətizdirdi. Oğlum Kəramət, Vüsal Ələkbərov da otaqdaydı. Oğlum çox gərgin, sıxıntılı görünürdü. Fiziki cəhətdən çox zəiflədiyini gördüm. Başqa yolum qalmadı. Evi verməyə razı oldum. Zərər çəkən deyib ki, razılıq verəndən sonra Vüsal Ələkbərov 6 saylı notariat kontorunun notariusu Ərəstun İmanovu təcridxanaya çağırıb. Evin satılmasına etiraz etmədiyim barədə ərizəni və notariat kitabında qrafanı imzaladım. Sonralar vəkilin çatdırdığı məlumatlardan və Vüsal Ələkbərovun deməsindən bildim ki, həmin evi 3 milyon manata satıblar. Amma evin kimin adına alqı-satqı edilməsindən xəbərim olmadı. Həmin gündən etibarən oğlum Kəraməti daha Milli Təhlükəsizlik Nazirliyinə çağırmadılar. Mənim özümü də 2012-ci il noyabrın 16-sında həbsdən azad etdilər. Zərər çəkən həbsdən azad olundan sonra birinci dəfə Mövlam Şəliyevlə görüşdüyünü dedi. Mövlam Şəliyevə dedim ki, evimi əlimdən almaqla düz iş görmədin. O da dedi ki, mənlik deyil, nazirlə danışarsan, onun xəbəri var. Həbsdən azad olundan sonra araşdırdım. Öyrəndim ki, 11 sentyabr 2012-ci ildə evim alqı-satqı yolu ilə Eldar Ələkbərovun adına rəsmiləşdirilib. Ev sonradan etibarnamə əsasında Rizvan Hacıyevin 2014-cü ildə onun adından Nazilə Rüstəmovanın adına keçirilib. Mən nə Eldarı, nə Rizvanı, nə də ki Naziləni tanımışam. 2015-ci ildə MTN ləğv ediləndən sonra Nərmanov rayon məhkəməsinə müraciət edib, alqı-satqı müqavilələrinin ləğv olunması, təzyiqlə əlimdən alınan evimin geri qaytarılması iddiası qaldırdım. Məhkəmə 24 noyabr 2016-cı ildə evin mənə qaytarılması barədə qərar qəbul etdi. Cavabdehlər apellyasiya şikayət verdilər. Bu dəfə qərar onların xeyrinə verildi. Ali məhkəməyə müraciət elədim. O zaman tanışım, əvvəllər işçim olmuş Anar Həmzəyev mənə müraciət elədi. Dedi ki, Eldar Ələkbərov onun qohumudur. Obyekti Ramiz Mehdiyevin kürəkəni İlham Əliyevin adamına satıb. Buna görə də imkan varsa iddiadan imtina edim. Anar Həmzəyev məni İlham Əliyevlə Həsən Əliyev küçəsindəki Dəniz İnciləri restoranda görüşdürdü. Söhbət zamanı İlham Əliyevə razılıq verdim və buna görə də kassasiya instansiyası evlə bağlı Nazilə Rüstəmovanın xeyrinə qərar çıxardı. Sonradan başa düşdüm ki, evi məhz Anar Həmzəyevin özü və ya qohumları alaraq Eldar Ələkbərovun adına rəsmiləşdiriblər. Buna görə də Anar Həmzəyev özü də ortalığa düşərək onu fikrindən çəkindirmək üçün İlham Əliyevi görüşə gətirib. Etibar Əliyev qeyd edib ki, həbsdə olduğu dövrdə oğlundan da külli miqdarda pul alınıb. Oğlum Kəramət bankdan götürdüyü pulları
MTN-in inzibati binasına yaxın yerdə Vüsal Ələkbərov və Təhsin Ağayevə verib. Həmin vaxt şikayət etmədim. Çünki Eldar Mahmudovun rəhbərliyi etdiyi MTN-in məhkəməyə təsir edəcəyindən qorxurdum. Eldar Mahmudov, Mövlam Şəliyev, Təhsin Ağayev və Vüsal Ələkbərovun bu cür qanunsuzluqlarla axır əvvəl ifşa olunacaqlarından əmin idim. Buna görə də gözləmə mövqeyi tutmuşdum. Həbsdən azad olunandan sonra 2015-ci ilədək dəfələrlə MTN-ə Mövlam Şəliyevin otağına getmişəm. Bəraət almağa köməklik olunmasını istəmişəm. Mövlam Şəliyev isə deyirdi ki, kömək edə bilməyəcək. Deyirdi ki, sənə bəraət verilsə, Vüsalla Təhsin tutulmalıdır. Zərər çəkən deyib ki, Mövlam Şəliyev, Vüsal Ələkbərov və Təhsin Ağayev onun barəsində istintaq edilən cinayət işi üzrə güya onunla əlbir olmaqla günahlandırılan bir qrup şəxsdən müxtəlif məbləğlərdə pul alıblar. Banka pul qoyan adamları çağırıb pullarını alıblar. Mövlam Şəliyev və Vüsal Ələkbərov Nizami Kazımovdan 2 milyon dollar, Hüseyn Səfərovdan 2 milyon dollar, Namil Rzayevdən 500 min dollar, Elşən Mədətovdan 250 min dollar, Mehraj Qurbanovdan 200 min dollar, Bahəddin Sultanovdan 370 min dollar, həm yerlim və tanışım Akif Qurbanovdan 1 milyon manat, Rauf Kərimovdan 1 milyon manat alıb. Mövlam, Təhsin və Vüsal birlikdə Texnika Bankın Sumqayıt filialının rəhbəri Müsənnif Salahovdan 600 min manat, Mövlam Şəliyev şəxsən özü Anar Heydərovdan 300 min dollar alıb. Zərər çəkən sərbəst ifadəsini yekunlaşdırandan sonra tərəflərin suallarını cavablandırıb. Bundan sonra Etibar Əliyevin oğlu Kəramət Əliyev də zərər çəkmiş şəxs qismində sərbəst ifadə verib. Proses mayın 23-də davam edəcək.